olan Qarabağım, Qarabağım. Mən də bir gözəl şeir hazırlamışam, onu demək istəyirəm. İnanıram sabahına dünyanın, batmamışam günahına dünyanın, qurban olum Allahına dünyanın, qoruyacaq əskərimi bilirəm. Hiyləgərdi, güclü deyil düşmənim, çiçək asar bir gün çölüm, çəmənim, yenilməzdi odlar yurdu vətənim, qazanacaq zəfərini bilirəm. Ocağımda odum, közüm olacaq, qələbəyə şeirim, sözüm olacaq, azad dünya yenə bizim olacaq, igidimin hünərini bilirəm. Minarəyəm, haq nazilər üzülməz, vətən dərdi ağır dərddi dözülməz. Türk övladı yenilməzdi, əzilməz, qəzəbinin qədərini bilirəm, qazanacaq zəfərini bilirəm. Mən də öz növbəmdə xanımlar çox